Hüseynbala Mirəlimov əxlaqsız videoya görə yaddan çıxarıldı. Yeni Azərbaycan Partiyasının idarə heyəti partiyanın Xətai rayon təşkilatının sədri Hüseynbala Mirəlimovla bağlı qərar qəbul edib. Ünifoloqun məlumatına görə o tutduğu vəzifədən azad edilib. O, YAP Veteranlar Şurasının üzvlüyündən də çıxarılıb. Qeyd edək ki, Hüseynbala Mirəlimovun əxlaqsız hərəkət etdiyi görüntülər sosial şəbəkələrdə yayılmışdı. Mənzura Musayeva aparıcının bu suallarını cavabsız qoydu. Unikalor xəbər verir ki, aparıcı Elgizin suallarına cavab tapa bilməyən sənətçi çətin anlar yaşayıb. Mənzura, oxumusan sən məktəbi? Bəli. Neçə qiymət alırdın? Texnikomda bitirmişəm. Sən Allah, nə gözəl. H2 o neyin tərkibidir? Müzik kollecində müəllimə işləyirəm. H2 o neyin tərkibidir? Nəyin? H2 o. Yo, mən o sahəni yaxşı bilməmişəm. O elə-belə gedib gəlmişəm. Amma bax, sən günah elədin. Amma mən ədəbiyyat Azərbaycan dili, gəzəl, yəni yo. Mən sahəmi tərəfə edin, yəni Muğamzad tərəfə gedirdim. Nə olur, adam H2 O'dan məktəbdə burdan Mehpare müəlliməni salam. Bir dəqiqə, Elgin. Mehpare müəlliməni salamlayıram. Riyaziyyat dərsində oxuturum, mənə qiymət yazırdım. Öpürəm səni, sən sayəndə. Çox öpüşlük edib o xanım sizə. Yo, mən inirdim riyaziyyat məlasıdır. Pulumu hesaqlayan var, narahat olma. Mamam evdə pulumu hesaqlayan. Sənin sahədimi ədəbiyyatlı musibidir. Bəli, ədəbiyyat Azərbaycan dili hər şey. Uşaq şairi kimdir? Abdullah Şaqov. Aa, əla. Yox, o qədər bilmirəm, yadımdan çıxır. Uşaq bəstəkarında yəqin ki, bilək. Azərbaycan mətbuatının atası kimdir? Mətbuatı o nədir? O görə biləsən də. Həsən Bəzərdağ. Hə, hə, hə. Əkinçi qəzeti. Ədəbiyyat Azərbaycan dili hər şey. Azərbaycanda ən məşhur uşaq şairi kimdir? Abdullah Şaqov. Aa, əla. Yox, o qədər bilmirəm, yadımdan çıxır. Uşaq bəstəkarında yəqin ki, bilək. Azərbaycan mətbuatının atası kimdir? Mətbuatı o görə biləsən də. Həsən Bəzərdağ. Hə, hə. Əkinçi qəzeti. Əkinçi qəzeti. Belə şeylər gələ. İmtihanım. Bunu görsən, günah eləyəndə bir dənə səs olur. Adamda söz soruşaq. Deyirsən ki, bəs belə. Siz maşallah mısın bilirsiniz? Yox. Elementar məsələlərdir də. Hə. Riyaziyyat, belə kimya, bu şeylər. Hə, dəqiq elmləri sevmirsən. Yox, sevməmişəm deyəndə ki, marağım olmuyordur. Mən bilmişəm ki, anam məni bu sahədə, qarmon sinifinə getmişəm. Oradan ansamblara gedib oxumuşam öz fəaliyyətlərdə. Bütün ictimai işində, məktəbin mən onlara kömək olmuşam. İndi sabahlarım yazacaqlar, saatlərdə qoyacaqlar ki, Mənzurə xanım H2O nəyi tərkibini bilmədi. Onlar bilər ki, bir həkimlərimiz buradadır, onlar bilirlərsə mənə də. Mənə qardaşım baş həkimdir, narahat olma, bizdə həkim var. Hər gün su içirik, məllimə var. Sənin üçün maraqlı deyil ki, bunun tərkibi nədir? Mənzurə, hər gün su içirsəniz, su. Bax, onun tərkibidir, kimyəvi tərkibidir. H2O. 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 H2O.